demeyin ki yazdır. Əsl yay havasıdır. Havanın hərarəti bugün 26-27-də qədər gəlib çatmışdır. Bu deməkdir ki, bu il hava çox isti keçəcək Akşin. Sənin həyət evinə yığışacaq samavar çayı. İstidən ziyan gəlməz. Nədən? Nə gözəldir. Rəhmətli qız nənəm deyərdi, o qəbristanlığa getmir, bax, gör istidən ölən varmı? Gör, nə gözəldir. Bax, bu köhnələr, bu nənələr, babalar bizdən çox bilirdilər. Nə dəyir? İnsana soyuqdan dəyir. Bəli, soyuqdan, adam soyuqdan, bir də əsəbdən. Sən də çox əsəbisən, həm də soyuqa tabın yoxdur. Bugün bir istilik verəcəyik sizə ekrandan evinizə və dəyərli dostlar, axşamınız xeyr olsun. ARB televiziyasında həmin zaur bu vaxtla bu vədə ilə başlayır. Kimlərin ad günüdür? Təbrik edirik, ad gününüz mübarək olsun. 100 yaşayasız, sağlam ömür olsun, onu başa vurasınız. Və neçə yaşınız tamam olur? Qohumlarınızın, yaxınlarınızın, əzizlərinizin, ailə üzvlərinizin onun bir şəkilini bizim WhatsApp nömrəsində göndərin. Atın şəkili, adını, yaşını yazın. İrəliyən dəqiqələrdə efirdə monitorda təbrik görəndə deyəcəksiniz, pah, nə gözəl təbrikdir. Ad günü üçün ən gözəl hədiyələrdən biridir. Və bugün dəyərli həkimimiz Məlhəm Hospitalından Teyyub Həsənov gəlib. Bilirsiniz ki, Allahverdi Yolçuyevin, aktyorumuzun Parkinson xəstəliyi var, əlində əsmə. Bu neçə illərdir ki, bundan əziyyət çəkir və həkimlə biz keçən dəfə məsləhətləşdik və bunu həyata keçirəcək bizim doktorumuz Teyyub Həsənov may ayında səhv etmirəmsə, artıq dərmanları da verilib. Biraz həyəcanlıdır əməliyyat qabağı, amma uğurlu bir əməliyyat olacaq inşallah, deyir Allahın köməkliyi ilə. Onu biz edəcəyik və yekə burun müsabiqəsi yenə davam edir Qumru xanım. O da məlhəmləndir, əməliyyatı pulsuz edir, biz ayda 4 nəfərin burnunun əməliyyatını pulsuz öhdəmizə götürmüşüm, məlhəm hospitali ilə bir yerdə, qarşıdan bir şəkil, yandan bir şəkil, hörmətli bəylər və xanımlar göndərin, bəylərin də burnu seçimi olur, xanımların da, onu da yenə WhatsApp nömrəsində göndərin, 2 şəkil, bir qarşıdan, bir də yandan. Sonra nə qaldı? Bugün Marif dayı da gələcək. Arif dayı ilə bir yerdə qoşa gözəl bir duet hazırlayıblar qarşı-qarşıya. Qarmonda, bu dəlində qaval, gözəl-gözəl ifalar təqdim olacaq. Gə belə eləyək, ya Gilanı alır, ya da Şarabanı. Aşıq Zülfiyyə İbadova və Elşad Qarayev. Hər bir dəqiq, gözləyin, bərabər canlı oxuya gələcəklər. Hansından başlayaq? Hə, başda. Qocalırsan, yaşın üstə yaş gələndə kövrəlirsən, yoxsa oxumursan bu mahnıları? Niyə oxumuram, oxuyuram. Amma həqi mənada mən belə musiqiləri oxuyanda kövrəlirəm. Doğrudan. Elə mən onu istəyirəm, kövrəlirsən, ağlayırsan. Kövrəlir, ağlayaqla oxumaq olar. Ağlayaqla ağı demək olar. Xoş gəlmişsiniz. Qoymadınız, gözəl oxuyurdu.
Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Elşad sevənlər. Oxu, davam etdir. Oturun, oturun. Zülfə xanım, siz necəsiz? Nə var, nə yox? Bundan buraxaq. Təşəkkür edirəm, çox sağ olun. Bizi efir vasitəsilə izləyən bütün tamaşaçıları salamlayıram. Axşamları xeyir olsun. Bu gözəl verilişə yenə dəvət aldığımız üçün təşəkkür edirəm sizə. Nənələrimiz, babalarımızı sevindirirdik. Allah çox sağ olun. Elşadın ömründən mənə versin. Nə qalıb ki, səhv edirəm? Nə qalıb deyirəm? Dəvət edək, Nihat Məlik gəlir dostlar gecəmizə. Gözəl ifası ilə xoş gəlib səfa gəlir. Axşın getmələ, canlı ifalar oxuyacaqlar. Xoş gəldin, Nihat. Xoş gəldin. Necəsiz, nə var, nə yox? Çox sağ olun, necəsiz? Yaxşı olasınız, təşəkkür edirəm dəvətimizə görə. Səni ona görə çox istəyirəm, sən öz üzərində çalışan gəncsən. Çox təşəkkür edirəm. Bu mahnın da superdir. Çox təşəkkür edirəm, bu qarşılıqlıdır. Bir 10-15 günə də sənə bir sürprizim olacaq. Nə gözəl. Deməyəcəm nədir, nə deyil. Hər adama Zahir Kemal sürpriz eləmir, çox özür istəyirəm. Mən inanırsan, deyil mi? Mən inanıram, mənə nəyə söz verib edib, valla. Görəcəksən sürprizi. Həkimimiz gəlir, dəyərli həkimimiz, dostlar, bu gecə Allah verdi müəllimin problemini həll eləyəcək. May ayının əvvəllərində əməliyyat eləyəcək. Doğrudan. Qoy gətirib danışaq. Beləliklə, dəyərli həkimimiz Teyyub Həsənov gəlir. Xoş gəldiniz, doktor. Necəsiz, nə var, nə yox? Təşəkkürlər, siz necəsiz? Burada Məlhəm Hospitalının bütün yaracı heyətində salamlayırıq. Əyləşin, ayaq üstə qalmayın. Allah verdi müəlliminlə görüş oldu. Bəli, bəli, oldu. İnşallah mayın 2 və ya 3-cü həftəsi... Görüşdən sujet varsa göstərərdik həmin o anını da, həm danışa-danışa həkim deyərdi. Dərman preparatlarını ayarladıq. Mayın 2-ci və ya 3-cü həftəsi inşallah əməliyyatını planlayırıq. Nə qaldı ki elə? 1-2 həftə. Allah verdi, mənim çox həyəcanlıdır bu arada. Bir neçə gün qabaq görüşdüyümüzdə... Görüşü bu deyə buradadır. Aydın doktor da oradadır, doktorumuz. Bəli, bəli, bərabər dəyərləndirir. Ona da salamlar çatdırırıq. Çox sağ olun. Əməliyyat çətin olacaq, yoxsa... Ya, belə deyim, nevrocerrahiyyənin bütün əməliyyatları nəticədə zəhmətli əməliyyatlardır. Var, görürsünüz. İnşallah üstəsindən gələcək deyə düşünürəm. Bir əlindədir, iki əlindədir, doktor? Bir əlində hələ ki. Bir əlindədir. O iki əldə də olan olur mu? Bəli, yəni zaten Parkinson xəstəliyində öncə tək tərəfdə başlayır, ondan sonra diğer tərəfə keçir. Allah verdim, əlim şanslıdır, hələ ki diğer tərəfə keçməyib. Onda iki tərəfə keçində iki dənə şey qoyulur. İki qayıt, lead dediyimiz beynə yerləşdirərək. Bunu beynə yerləşdirəcəksiniz, ömürlük olacaq. Bəli, ömürlük olacaq. Amma biz sağlam tərəfə də qoyacaq Allah verdim əlimdə. Necə? Sağlam olan tərəfə də qoyacaq ki, 3 il sonra, 2 il, 5 il sonra Allah uzun ömürlər versin, sonra problem olduğunda, diğer tərəfdə xəstəlik olunduğunda... Biz bir tərəfdə danışmışdır, doktor. Yox, ikisini də qoyacaq inşallah. Nə qədər pul çox olacaq? Problem deyil. Məlhəm klinikası tamam dedi bu işə. Çox bahalı əməliyyatdır. Çox, çox, çox. Ümumiyyətlə, beyin əməliyyatları bahalı əməliyyatlar olur. Allah kömək olsun. O beyində. Nədən sonra baş verir? Yox, bunun ciddi bir səbəbi yoxdur. Beyində dopamin adında bir maddə var, onun azlığına bağlı. Ümumiyyətlə, 50 yaşından sonra görülən bir xəstəlikdir. Getdikcə də ağırlaşan bir xəstəlikdir. Nəhaydan, təşəkkürlər. Ona rahatçılıq yaradır da. Gecə yatanda da olur, doktor? Yox, yatanda olmaz, amma səhər duranda çox ciddi ağır vəziyyətdə oyanırlar xəstələr. Yataqdan qalxmaqda ciddi çətinlik çəkirlər. Ağrısı var. Yəni, hərəkət eləyə bilmir. Yəni, qalxa bilmir, oturduğu yerdən qalxa bilmir və ya yatdığı yerdən qalxa bilmir. Allah xəstəlikləri uzaq eləsin. Amin, amin. Allah köməlsin. Yəni, insan sığortalı deyil hər bir an, hər bir hadisə ilə üzləşə bilər. Dəvət edək gənc ifaçı Dir Zaur əmim gəlsin, gəlin mənə xeyr dua versin. Bu efir ümumiyyətlə həmişə, belə deyək, çoxlarını məşhur edib və gəlsin, Ömər gəlir.
dostlar, Abdullayev nəğməsi ilə gecəmizə xoş gəlib. Xoş gəldin, Ömər. Sağ olun, xoş gördük. 3 il bundan qabaq mənim WhatsApp-a mahnı atmışdım. Bəli. Sənə nə demişdim mən? Demişdiniz ki, biraz da öyrən. Ay, sizsə, bax, indi öyrənmişsən. Qismət bu günəymiş. Qonaqlarınızı salamlayıram. O vaxtlar oxumaq nədir, hələ bilmirdin. Amma yavaş, yavaş. Kim öyrətdi? İlk müəllim olub Arzu Qurbanova. Daha sonra Murad Musayev, indiki avazda müəllimim Resulxan xalq artisti Gülyaz xanımdır, Məmmədova. Gülyaz xanım öyrədəcək səni. Bəli. Saçın səni belədir, yoxsa yo, özü belədir. Bərbər deyirlər təzə. Yox, özü belədir. Yalan danışma. Valla özü belədir. Anadan gəlmə. Atada var ki, saç belə. Dayımda var. Dayın saçı belə qıvrımdır. Bəli, Aygün xanım yaxşı bilir. Aygün xanım, var mı dayısının saçı? Aygün xanım dayı var, haran tanıyır. Aygün xanım bizim dostumuzdur. Hə, ailəvi dostumuzdur. Bəli, illərdir. Belədir. Təzə uşaqlar, gənclər başlarını tutub qıvrım qırvım eləyirlər, ona görə deyirəm. Həyəcandan deyirəm. Həyəcandan saç qıvrırlar. Biz yanıb da, ona görə. O isə. Bildiyin qədər çəkəsən, Elşad müəllim. Daha nə qədər çəkəcəm, mən heç çəkmədim. Çəkdiyimi çəkmirsən. Zəhər, bu uşaqlarla sənin nə işin var? Gəl görün bura. Gəlin birin. Kim oxuyur da, nə var ki burada? Bəli. Harada var mikrofon? Yox. Nə oxuyacaqsınız? Bir gözəl ifa istəyəcəm sizə. Demişəm, artıq o Nicata demişəm, evə də zəng vurdum, dedim Nicata. Axşam gedək də Nicatın yanına. Keç, yaxşı desin. Oxu. Sən ki, etibarlı olsan. Aha, gəlsin. Əməkdar mədəniyyət işçisi Aşıq Zülfiyyədən gözəl bir ifa. Əvvəlində biz vağzalının səsini eşitdim nəsə, hə? Xırdı elədiniz. Hə? Bəli, çünki bu mübarək mahnısı elədi ki, bu ancaq toylara, toylar üçün yazılmış. Tərəkəmə də gedər, ha, vağzal, şeydə, sazda. Sazda tərəkəmə heç ifa eləmişsiniz? Eləməmişəm, istəyirsiniz eləyim, nə var ki? Biraz sonra hazırlayın, tərəkəmə, sonra dalıyacaq, bir gözlə oyun havaları. Baş üstə. Elə olacaq, elə olacaq, o xanım gör, nəyə inəyəcək. Doktor, nevroloji, ümumiyyətlə, problemlər son vaxtlar daha çox olub, çoxalıb. Bu nədən irəli gəlir? Ya bunun əslində tək səbəbi yoxdur, amma belə deyək də, stres ən böyük faktordur. Əsəb, stres. Əsəb, stres. Bir də bəslənmə, sağlıqsız bəslənirik və besinlər də dəyərsizdir artıq. Əvvəlki doğal halında bir şey tapa bilmirik. Ən böyük, yəni mənim gözləmlədiyim ən böyük səbəblərin başında stres nə? Bir də yetər. Sifətə baxanda bilmək olar bu əsəbi adamdır. Ya biraz bilmək olar. Məsələn, Elşad Qarayev. Elşad mənim yaxşı insandı. Heç onda əsəb var. Əsəb onda lap-lap uzaqlardadır. Doktor, üzr istəyirəm. O adam təzə ayılıb xəstəlikdən. Bunda adı nə idi səndə ki? Panikatak. Təzə ayılıb. Bax, bunda da olub. Panikatak. Zahar bəy sakin bir adamdır. Amma nəfəsin əsəbi deyiləm mən. Əyləş. Başıma gələr görərsən. Baş eləm, kəsməyin, ha. Baxam görəm, kəssin, özünüzə küsün. Mən də istəyəm, şükür Allaha. Keçdi. Ömər. Keçdi mi? Bəli. Buradan çıxandan sonra Elşad müəllim deyir ki, qəşək qonaqlıq versin. Elşad müəllim hər gün bizim yanımızdadır. Hə? Bəli. Atanla dostu, yox sənlə? Yox, ailəvi dostuq. Hə, ailəvi. Həmişə qulluğundayıq. Doktor. Buyurun, var. Ümumiyyətlə, nevroloji problemlər ortalığa çıxanda bu, nevroloqun yanına gəlmək lazımdır. Bəli, bəli. Birinci növbədə nevroloqun yanında. Mən burada nevrocerrah həkim olaraq buradayam. Bizim problemlərimiz nevrocerrahiyanın daha spesifikdir. İşlə, onurğa, beyin şişləridir, hidrosefaliya dediyimiz beyində su toplamasıdır, beyin qanamalarıdır, anevrizmalardır, Parkinson xəstəliklərinin cerrahi müdaxiləsidir. İfliş dediyimiz spastisite xəstəliyində baklofen pompa implantasiyonudur. Daha spesifik işlərdir bizim elədiyimiz işlər. Ümumiyyətlə, əsəbdir, yuxsuzluqdur. Bunlar nevrolojik problemlərdir. Daha uyğun olan bir nevrolog həkimə başvurmaqda fayda var. Mamaoğlunu oxudun sən. Oxudum. Xeyir gətirdi sənə. Gətirir, yoxu gətirir. Gətirir, hətta. Bəli, bir də sual vermək istəyir doktor. Doktor, bu Parkinson xəstəliyi, o qanaxma baş verə bilər bu xəstəliyin nəticəsində? Yox, yox, Parkinson tamamı. Yox, Allah verdi, baxmır onsuz da bizə. Olay işıqlar sönüb. Qanaxma ilə bir əlaqəsi yoxdur xəstəliyin, yox. Beyindəki dopamin adındakı maddənin azalmasına bağlı ortaya çıxan bir koordinasiya pozukluğu. Yaşı onu dərmanla yeritmək olmur mu? Zatən ilk 3 ili dərman preparatları ilə idarə edirik. Artıq dərman preparatları təsir eləmədiyində beyin pili əməliyyatı devrəyə girir. Bu təzə meydana gəldi, hə?
Bu əməliyyat təxminən bir 15 ildir. Var, 15 ildir. Son 1-7-8 ildir də çox populyar oldu. Çünki artıq nəticələri görülməyə başlandı. Müraciət edən çoxdur mu? Yəni, bəli, bəli. Bizim, bəli, çox xəstəmiz var. Yaşlı adamlardır, çoxu da. Ya, belə deyək də, bizim 32 yaşında bir xəstəmiz də var. Ona da bir əməliyyat planladıq. Amma ümumiyyətlə 50 yaşın üstündədir xəstələrimiz. Bu da əsəbdən irəli gəlir? Ya, əsəb bunu tetikli ortaya çıxaran faktordur. Əsəb özü Parkinson eləmir. Amma İrsi də deyil. İrsi olan variantı 5%-dir. İrsi olanlar var. Azdır. Doktor, bəs o baş əsməsi də olur Parkinsonda? Parkinsonda o distoniya deyilən əlavə bir xəstəlikdir. Bəli, Parkinsonda da olur, amma çox-çox belə də iləri mərhələsində olur. Amma distoniyada baş əsməsi olur. Mamoğlunu oxudunuz. Bizim Çingiz isə Bacıoğlunu oxuyub. Ola eləməz. Eləyib. Gəlin qulaq asaq. Eləsin görəydin. Aktyorumuz gəlir. Unutma bu məsləhəti yadda saxlay Bacıoğlu. Əmirlərinə qulaq asma, mənə oxşay Bacıoğlu. Unutma bu məsləhəti, yadda saxla ay Bacıoğlu. Əmirlərinə qulaq asma, mənə oxşay Bacıoğlu. Sənə qəzəblənir, hərəkətlərinə hirslənir. Dayısına oxşamış deyir, söyür məni ay Bacıoğlu. Atam sənə qəzəblənir, hərəkətlərinə hirslənir. Dayısına oxşamış deyir, söyür məni ay Bacıoğlu. Bu hərəkətləri qutar, özünü gəl yaxşı apar, atanın qarğışı tutar, məhv olar sanay Bacıoğlu. Bu hərəkətləri qutar, özünü gəl yaxşı apar, atanın qarğışı tutar, məhv olar sanay Bacıoğlu. Atanın qarışı tutar, məhv olarsan. Axşamınız xeyir olsun, salam deyəm. O qədər qonaq var, mikrofonu satmıyor Zahir müəllim. Nətərsiniz? Sağ ol. Atanın yolu ağırdır Zahir müəllim. Atanın qarışı tutur, məni tutub. Hə, öyle belə oldu. Bəli, məni tutub, bunu da tutub, məni də tutub. Atanı ona görə əsəbləşdirmək lazımdır. Bəli, ona görə vaxtında qədrin bilmək lazımdır. Niyə bu mahnını oxudunuz? Zahir müəllim bu mahnı ilə Erşad müəllim toyları biçir. Dedik də Mamoğlunu o yesin. Sən qalmışdı, nə deyəm? Hə, Mamoğlunu sən ye, Erşad müəllim. Bacıoğlunu da mən yeyim. Yaxşı, onda harda oldum deyərəm, gələsən ora. Problem yoxdur, Bacıoğlu. Adama bir kuflet oxuyarıq. Bacıoğlu populyar olar yoxsa Mamoğlu? Mamoğlu yer bibi o oğlu. Hə, bibi oğluna. Bibi oğluna. Kim Mamoğlu demişdi onu sənə, ay Erşad müəllim, Mamoğlu? Özüm. Siz tələ mama de, oğlu deyil mi? Yox, mama deyirik biz de. Doğrudan siz de. Siz de deyirsiniz ağdamlılara. Hə, mama deyirik. Çox sağ ol. Sağ olun, Zahir. Var ol. Sağ olun. Bir de bu mahnını oxuma. Təqdim edin. Bacı oğludur mende, siz de mama oldu. Yox mu? Yaxşı, oxu onda. Oxu. Sağ ol, aşkım, sağ ol. Vaxt ne kadar kaldı dostlar?
Mən sponsor olaraq da məlumata keçid edəcəm biraz sonra. Təşəkkürümüzü sponsorlarımıza elə bildirəcəyəm. Gülyaz xanım, muğamı öyrədir sənə. Bəli. Muğamdan dərs alıram. Yaxın tut. Muğamdan dərs alıram, estradadan dərs alıram. Aha. İndi hansı yol gedəcəksən? Estrada. Estradan sevirsən. Bəli. Ha? Muğamı bilməsən, estradan da oxuya bilməsən axı. Kim dəstəyi dəs ən çox sənə? Atam dəstəkdi mənə, yəni ailəm. Bəli. Nihat, səndə də Haycan. Ən çox anan dəstəkdi. Anam hər zaman dəstək olub, bəli. Amma bizim evdə də olmuşuz. Ona görə deyiləm. Ailə, hə, hamısı dəstəkdilər. Eşət mənim, heç qarğış eləmirsən mi oğulla, sən Allah? Heç. O, kim oğluna qarğış eləyir? Elə atalar var. Elə sual versən, zar. Elə atalar var, qarğış eləyir. Elə atada görsən, hansı at oturub sənin qarşında? Mikrofona deyin, xahiş eləyirəm. Demək, onda problem oğuldadır ki, ata elə qarşı eləyir. Atana elə vadar eləyir. Bəli. Amma Eşad müəllim Rəvandan dost kimidir. Yəni, mən bildiyimi deyirəm ki, dost olur. Rəvan. Əsəbləşdirəndə heç demirsən, ay səni belə. Yox, mən nə əsəbləşdirər ki, Rəvan. Sən də əsəbləşdirər. Mahnını düz oxumaz. Mən onu da əsəbləşərəm. Necə? Mahnını düz oxumaz, onu da əsəbləşərəm. Əgər Rəvan yaxşı oxumasaydı, mən onu bu sənətə qoymazdım. Bildin ki, çox oxuyanlar gəldi, getdi. Zahir özün bilirsən də, 20 il, 25 il bundan qabaq. Amma ki, gördün, qaldı səhnədə kimi. Bu sənət bir xəlvirdir, ələk yox, xəlvirdir. Xəlvir. Kim ələnir? Artıqlar orada. Mən Elşad müəllimə bir sual vermək istəyirəm, özür istəyirəm. Elşad müəllim, bu gənc sənətçilərə nə məsləhət görərdiniz? Valla, nə məsləhət deyəndə, gənclər indi özləri bizə məsləhət. Amma tam rahat, səmimi cavab istəyirəm də sizdən. Yox, Nihat, həqiqi mənadırım. İndiki gənclər özləri bizə məsləhət verirlər. Amma mən bir şey gənclər demək istəyirəm. Təktük, məsəl üçün, Elşad müəllim kimi sənətkarlar var ki, gənclərə dəstək olur. Amma çoxdur. Elə sənətkarlar var ki, gənclərin yolun bağlıdır. Yəni, şəxsən mənim başıma gələni mən sizə deyirəm ki, dəfələrlə yaxşı oxuyan, mən razı deyiləm. Gənclər istedad görən bütün sənətkarlar məncə paxıllıq razı deyiləm. Mən sponsor olaraq da məlumata keçid edim. Vaxtımız azaldı. Təşəkkürümüzü sponsorlarımıza bildirək. Bayaq mənim telefonuma bir dənə səs göndəriblər, Teyyib doktor sizinlə bağlı. Verin o telefonu. Xahiş edirəm, deyir, hökmən Teyyib doktora bunu eşitdirin, nə olar, Zaur müəllim, bilmirəm nömrəmi də haradan tapıblar, necə tapıblar. Sizdən çox xahiş edirəm, Zaur Kemalın verişində Teyyib doktor var, həkim. Mən ona minnətdar demək istəyirəm, sizdən çox xahiş edirəm, mənim səsimi verin efirə. Mən o həkimə çox minnətdarlığımı bildirim, mənim yoldaşım başından əməliyyət eləyib. Çox yaxşı effekt verir. Sizdən çox sağ olun. Təşəkkür. Bax, budur. Bizim də sağ olsun. Üzümüzü ağ edir o həkimlər, yəni belə işlər görəndə. Və Teyyib doktora təşəkkürlər. Məlhəm hospitalında çox tanınan məşhur həkimlərimizdən biridir. Doktor indi Allah verdi, bir sənət adamıdır. Bildik, hörmət olunur. Bəs belə qiymət necə olur? Neçiyə də? Hə. Yəni, ortalama bu əməliyyatın qiyməti pil bahalı olduğu üçün taxdığımız cihaz təxminən 23-24 min dollara gəlir. Hələ iki dənə pil taxılacaq buna? Onu elə tək ikisinin o şəkildə eləyirik. Eləyəcək. Hə, bəli. Bizim manatla da xeyl axtıldı. Çoxlara. 35 min manat. Necə? 23 min dollar. 23 min dolar, 20 min dolar 34 min manat eləyirsə, ardasa 40 min manat. 40-a yaxın, bəli. Biri 20 min manata düşürdü, amma belə başa düşürdü. Yəni, onu artıq ikisini göstəririk. Daha biri 20 min manata, bəli. Amma komplekt şəkildə olur. Komplekt şəkildə. Özür də çox çətin əməliyyat. Neçə saatdə olacaq əməliyyat? 3 saata yaxın çəkir. Amma 2 saat yarımı oyanıq olur da, xəstəni söhbət eləyə keçiririk əməliyyatı. Narkoz verilmir? Yox, son 20 dəqiqədə narkoz. Onu da generatoru var bir, burada sinə boşluğuna yerləşdiririk, dəri altına. Ağrı çəkməsin deyə, yoxsa oyanıq belə söhbət edir. Beyinə yerləşdirəndə oyanıq? Bəli, bəli, oyanıq. Nə danışır? Doktor, onda qapaq açılmır. Yox, iki dənə kiçik bir sümükdən deşik açırıq ki, o elektrod dediyimiz incə kabelləri beyinə göndərək. Bəs doktor onu salana keyləşdirmə olmur mu beyinə? Keyləşdiririk, təbii ki, yerli keytmə. Yerli keytməklə, amma gözü görə-görə edirsiniz. Bəli, bəli. O, anında da sakitləşəcək. Anında da sakitləşir, anında. Ələ. Zatən əməliyyatın
oyanık olmasının bir məqsədi de o da. Ki koyduğun doğru yerdedir mi? Kesteye yanlış faydası şeydedir. Oldu mu? Bu şekilde de bakırım. Çok çetin. Orada emeli. İştirak edirdim hemen. Ürün kalar, olardı. Yok, çok kan revan yoktu yok, o ameliyatta. Yoksa dözebilirdin. Yok, ne ekrana baksan, o başına bakmıyorsan ki, ekranda göster. Öyle de. Doktor, özür dilerim, sümüğüden deşiği açırsınız. Bəli. Kan olunca olabilir mesela. Yok, öyle bir şey yoktu. Çok miktarda olabilir. Ya da aspiratora gelir. İğnen ucu kimi? Bəli, yok, biraz iğnenin ucundan genişti. Kıyık kimi, kıyık. İştirak etmek istiyorsan. Dəqiq. Olar doktor. Olmasa. Doğrudan. Steril alana toxunmadığı müddətcə problem yox. Geyinir xalatı. Xalatı geyinir, amma bizim əməliyyat xəstəyə toxunduğumuz hər malzemə sterildir də. Ona əl qoymayacaq o. Ha, yox. Sadəcə izləmək açısından təbii ki, Eşid müəllim buyursun. Allah çox zəhmətkeş adamdır. Allah verdiyinə bir sağ. Ürək-dirək verərsən. Çox 40 ildən yuxarıdır. Mən Allah verdiyinə dostluq eləyirəm. Doğrudan. Neçə rayonlarda konsertlərdə, toylarda olmuşuq. Həqiqi mənada çox zəhmətkeş adamdır. Allah kömək olsun. Allah kömək olsun. Ciddi deyirəm, buyursun. Vaxtım bilərəm. Gəl görək ki, Ömər, nə edəcəksən? Deyirsən ki, şov göstərəcəksən. Var. Nə şovsudur? Papurimiz gəlsin. Papuridir, dostlar da buradadır. Bilbirə rəqs qrupunun uşaqlarla. Aha. Böyük bir komanda ilə işləyirik. Onsuz da biz məclisdə. Xoş gəlmişsiniz uşaqlar sizlərdə. Gəlin. Gəlin, gəlin uşaqlar, gəlin. Görək nə edəcəksiniz? Yaxşı var inşallah. Başlasın Ömər. Bülbülər rəqs qrupuna da təşəkkürlər. Dostlar, çox sağ ol. Ömər, afərin sənə ki, nəsə etmək istəyirsənsə, tamaşaçı üçün maraqlı bir şey nümayiş etdirmək istəyirsən, çalışırsan buna. Borcu və gözəl dalındı. Afərin, həmişə belə üzərində çalış və inşallah Gülyaz xanıma da buradan salamlar çatdırıram xalq artistimizə. Gözəl, sevimli tələbələrindən birində sən olacaqsan. Ta kamançı ilə gəlirsən. Növbət dəfə. Gəlin bir tərəkəməyə qulaq asaq. Bəh. Canlı-canlı. Görək necə alınacaq, oyun havalarını ifa edəcək. Sonra da gözəl ifa təqdim edəcək, özü bilir. Aşıq Zülfiyə. Dostlar, sizlər də qoşula bilərsiniz. Elə buradan. Niyə çıxırsınız yuxarı? Elə burada, səhnədə. Dostlar da kömək eləsin.
Bravo. Davam edir, davam edir. Zülfiyyə xanım deyir, ansamblın yanına keçəcəm. Bir orada deyir, daha abhava başqadır. Buyurun. Canlı-canlı ifanın öz gözəlliyi var. Tərəkəmə mən eşitməmişdim. Təşəkkürlər, bax, buna deyərdim ifa. Mən deyərdim, yəni, sözümü qəribçiliyə salmasın heç kəs. Xanım aşıq ifasılarından ən gözəl sazda müşahidə edən aşıq Zülfiyyədir. Bəli. Təsdiqləyirsiniz mənim dediklərimi? Yox, yox, elə deməyin. Mən deyirəm aparıcı olaraq. Kim nə deyir deyilsin? Təbii ki, elə gözəl. Valla təvəzəkarlıq eləmək. Ən gözəli müşahiyyət edirək. Bəli, Zülfiyyə xanım. Səsi bəmdir, xırda şirin səsi var. Amma müşahiyyəti süperdir bu xanımın. Allah qəni-qəni rəhmət etsin. Bir də burada çalmaq olmur. Orada daha yaxşı olur, ha? Münasibət. Biraz ritimimiz də deyəsən. İt ol deyəmiyor. Atan gitar ifasını demişdi. O başqadır, o başqadır. O başqadır. Belə demək istirdi əslində, bəlkə də. Bəlkə də, o eyb yoxdur. Çox sonra, əziz tamaşaq. Bununla da bugünkü verilişimiz davam edir. Yox, hələ qutarım var. Davam edir, davam edir. Davam edir. Gəlin, sizdən bir gözəl ifa edək. Bir musiqi ifa eləyəcəm, bunu Nazənin xanım ifa eləyib. Musiqisi Nazimindir, Hacı Nazimin. Bir çıxılı Nazim deyirik ona. Sözləri də ki, Vüqar Biləcərinindir. Allah rəhmət eləsin. Gəlsin ifa. Gözəl oxumusuz. Hacı Nazim. Çox gözəl masırdı, həqiqətən. Hələ mən də istəyərəm bu mahnını oxuyum. Xoşa gəldi. Oxu, əlbəttə. Olarmı? Əlbəttə.
Kimdən icazə almaq lazımdır? Nazimə, çıxqılı Nazimə demək lazımdır. Nazimə efir vasitəsilə salamlayıram. Nazim, bu mahnını mən oxumaq istəyirəm. Eşad müəllim, sizin hamıyla belə zarafatınız var. Elə adam var mı onunla zarafat eləməyəsiniz? Baxır adamına da. Elə adam var ki, o zarafat bilmir. Bilmir. Məsələn, kim? Elə deməsəm yaxşı. O zarafat sevmir. Yox, zarafat sevmir. Bir mənə zarafat eləmə. Yox. O bir nədən qorxur, ən çox qorxduğu? Allahdan qorxur. Allahdan hamı qorxur. Hamımız qorxur da. Ona görə də nəsə baş ver, dostumuz da. Olan şey. Nəsə demək istəyir, Zülfə xanıma verin mikrofonu. Yanınızdadır, yanınızdadır, orada var. De görüm. Eşad mənim dediyinə gülürəm ki, nəsə demək istəyir, sonra dedi dostumuzdur da, nə də yola verdi. Turladır o, mikrofonu var. Dünən, yox, sıra günü, 69 yaşı tamam oldu. Dünən 68 oldu, 70-ə keçdim. Dünənin sıra günüydü. 69 tamam oldu, hə. Dünən sıra gün. Yox, sıra gün, 25-i. 25-i. Hə, zəng eləmişdin, nəsə? Evdə keçirdiniz? Üzün ağ olsun. Evdə keçirdiniz ad günü? Yox, evdə niyə keçirdim? ARB kanalı 2 saatı mənə veriliş. Verdi. Ayırdı, bəli. Rəşad müəllim, çox sağ olsun. Elgizə ki, mənim dostumdur. Pərvana da ki, həmişə olduğu kimi... Sən tort üfürdün belə? Əlbəttə üfürdüm. Sən tort üfürən vaxtındır. Niyə, nə olub ki, hələlik sağam üfürməliyəm. 69 yaşda. Bəli. 70-də. Sənə 69-a çat, sən bu gecəcən sən 69-a çatmayacaqsan sən. Yox, öbürüm öldürəcək, belə öz xəcərində ölməyəcək. Ömər nəsə demək istəyir? Bəli, yox, heç nə qulaq asırsan. Hə, qulaq asırsan. Ömər musiqisilərdən kimdən dostluq eləyirsən? Hamısı ilə. Ən yaxın dostun ifaçılardan. Çoxdur, Zahir müəllim, hamısı ən yaxın dostlar. Məsələn, də birini, ikisini. Nə bilim, var da, Zahir. Yaxın tut mikrofonu, hələ mikrofonu sənə öyrədiyimizə tutmaq lazımdır efirdə. Hə, nəm çoxdur, Zahir müəllim, bilmirəm, bax, siz kimi deyirsiniz. Dostlarım var, öyrəndiklərim var. Müğənni dostum. Murad var dostum, müğənnidir. Tanımıram, hamdan azıb. Musayib. Çoxdur, hə, dostumuzdur. Muradın zəhməti böyükdür. Bilsən, nə qədər müğənnilər puxtələşdirib, öyrədir. Doğruda. Murad qardaş, ondan bunun üzərində çox çalışın. Qoy qabağa geçsin. Amma elə oxuyanlar var, onları yenə öyrədərsən, yaxşı? Deyir, elə oxuyanlar var, onları yenə də öyrədsin. Onlar kimdir, Rəşad müəllim? Özü bilir. Sən də söz atırsan, yayı gizir. Murad özü bilir. Gözünüzün deyib, bilirəm, bilirəm. Doktor, həmişə işimiz belə çətin, gərgindir. Və istirahətiniz necə olur? İstirahət necə özünüzü ayıra bilirsiniz? Yox, istirahət deyə bir şey olmur. Yəni, çox mümkün deyil. Yəni, telefondan uzaq qaldığım hər an mənim üçün istirahətdir. Yəni, ondan başqa bir şey yoxdur. Amma... Məsləyimizi sevərək elədiyimiz üçün bunu bir əziyyət olaraq görmürük, keyif eləyirik. Məsələn, baxıram ki, bir burun həkimidir, burunu bu qədər. Göz həkimidir, gözündə eynək. Siz də cərrahsız və sizin özünüzdə əsəb, onu necə cilovluyursunuz? Bilmirəm, mən sakit bir adamam. Heç yox dəsəbiniz? Yox, rahat bir adamam, sakit bir adamam. Nə ilə sakitləşdirə bilirsiniz bəs özünüzü? Yapım elədi belə. Rahatam. Elə nevrocərrah varmı, özü də əsəbidir? Bəli, nevrocərrahların 90%-ı əsəbidir. Doğrudan. Bəli. Amma bu sakitçilik əməliyyatda olmur. Təbii, əməliyyatda biraz gərginlik olur. Özü özünü müalicə eləyə bilmir, pasiyyətlər eləyir. Müalicə. Yox, nevrocərrah... Ver mikrofonuna danışın. Deyirəm, qılınc öz qılını kəsmir axı. Qılınc hər şeyi kəsir, amma öz qabını kəsmir. Amma məsləki verdiyi bir gərginlik var. O, təbii ki, əməliyyat əsnasında olan bir şeydir. Əməliyyat tamamən fərqli bir, əməliyyatxana fərqli bir ortamdır. Bizim dostumuz Aydın əsəbidir. Yox, Aydın sakit bir adamdır. Çox sakit. Çox, inanılmaz. Çox səbirli adamdır. Çox, inanılmaz. Mikrofona danışın, xayiş edin. Gün ərzində nəsə... Dərman mı deyim, ilaç da, yəni qəbul edib sakin, mən çox əsəb adamım, yəni deyim bunu, gün ərzində çox əsəbləşirəm. Yox, əgər bu ciddi dərmana ehtiyac varsa, təbii ki, bunun psikiatrlar və nevropatologlar buna diagnoz qoyur, dərdinizi anlatırsınız, nəyə əsəbləşdiyinizi anlatırsınız. Məni əsəbləşdirirlər daha doğrusu, yəni mən belə durduğum yerdə əsəbləşdirirlər və biraz gec özümə gəlirəm, bildiniz nə deyim? Özündən tez çıxır. Bəli, o zaman bəlkə də malicəyə ehtiyacımız var, bəlkə də.
Ya mənim sahəm deyil açıqcası. Ama ciddi bir şey deyil de yəqin ki. Yok yok, elə qorxulacaq bir şey deyil ama bilin ki, əsəb sonunda nəsə getirir də. Bugün için deyil, yaşınız gəncdir. Fəsadlar olur onun. 10 il sonra, 20 il sonra başqa. Nevropatolog veya... Aydın doktor var məlhəmdə. Bəli. Belə oğlandır. Aydın həkim. Belə həkim. Aydın Bayramov. Tamam. Çox dəyərli bir Aydın həkimdir. Bayramov. Bəli. Salam. Mənim adımdan get, pulsuz müayinə eləyəcək səni. Təşəkkür edirəm. Kesinlikle. Çox sağ olun. Və Nihatdan gözəl bir ifa gəlir. Gəl əsəbi oğlan. Azmanı gəl. Gəl, gəl. Təşəkkürlər Ömər. Biz təbriklərə keçid edək, onları təbrik edək. Bugün bir qismini efirə biz təqdim etdik. Və Həcər xanım 25 yaş münasibəti ilə atası Məzahir, anası Ülviyə, qardaşları Orxan, Sərxan, bacısı Zülfiyə qızı İnci təbrik edir. Biz də təbrikə başlıyoruz. Uğur balanı 6 yaş münasibəti ilə babası Rəsul, nənəsi Zərifə, dayıları Azad, Murad təbrik edir. Sevil xanım 35 yaş münasibəti ilə atası Sevindik. Anası İradə xanım övladları Aysu Mahir təbrik edir. Bütün bugün kimlərin ad günüdür? Təbrik edirik. Təbrikə elə müğənnilərimiz də qoşulur. Bəli. Bundan qabaq mənim də mamamın ad günüdür. Sinefir vasitəsilə. 2 gün bundan qabaq? Bəli, 28-i. Təbrik etmək istəyirəm. İradə. İradə xanım sizin də ad gününüzü təbrik edirik. Gecə olsun. Çox sağ olun. Buyurun Zülfiyə. Mən aldığım məlumata görə bu gün Mənzura Musayevanın da ad günüdür. Sabah onu da. Məncə bu gündə amma sadəcə səhər efirdə təbrik edirlər. Ha, təbrik edirlər. Ayın 4-ündə də, mayın 4-ündə mənim nəvəmin hələ 4-ündə çox var. İnşallah. Dünyada sözüm 4-ü hələ çox var, çox var. 4-ünə çox var hələ. Niyə çox var? 3 gün qalıb da. Gəl çağıracam 4-ü. Adı nədir qızın? Qız 4 oğlandı Elşad. Ha. Bəli. Qız nəvə yoxsa? Eli bala. Qız nəvə. Qız nəvən. Elşad? Elşad da mı? Elşad bir də tanımaqsa da. Təbrik edirik izindən gözündən öpürəm balacanın. Ad günün mübarək olsun. Dördü gör, baba sənə nə eləyəcək? Gör, nə eləyəcək. Gəlsin, gözəl bir ifa Aşıq Zülfiyədən sonra Elşad müəllimin ifa təqdim olunacaq, o sonluq olacaq. Buyurun, Zülfiyə xanımın ifasında gözəl bir ifa. Dostlar, may ayının əvvəli ilk həftəsi bizim Məlhəm Hospitalından dəyərli həkimimiz Teyyub Həsənov Allah verdi, Yolçıyevin əməliyyatını həyata keçirəcək. Parkinson xəstəliyinə əziyyət çəkir neçə illərdir. Yəni, ayın günü tarixi bəlli deyil? Yox, gün tarix bəlli deyil. Çünki indi dərman altındadır, dərmanlarını ayarlamışıq. Bir, aha, iki həftəmiz daha var. İnşallah təxminən bir dərman preparatlarını gözləyir iki həftə sonra. Yəni, mayın 2 və ya 3-cü həftəsi əməliyyatı planlanır. İnşallah. Sağ salamat. Allah kömək olsun. Təşəkkürümüzü mən bu arada sponsorlara bildirim bir-bir. Bizə avadarlıq etdiklərinə görə. Daha həmin bir zaur proqramının sonuna gəlib çatdıq. Gözəl oldu, xoş oldu. İnşallah həkim sizdən də bir şad xəbər eşidək yaxın günlərdə. Zülfiyə xanım, çox sağ olun. Şərəf verdiniz, gözəl canlı ifalarınız. Ömər, xoş oldu. Səni də çox sağ olun. Biraz çıxartdıq, söz vermişdim. Nihat, sənə də sürprizim var, edəcəyim yaxın günlərdə. Elşad Qarayev oxuyacaq sonda gözəl bir ifa ilə gecəmizi yekunlaşdırırıq. Görüşmək ümidi ilə.